torbağı saklamak lazım. Lan bir elmiş olsun. O siyasi partiyalardı, siyasi tercihler. Saklasın bu davadan sonra öyle. Çek kim olmaz? Açık desey, Əbülfəz Elçibəy çıkışında dedi ki, biz bütün Qafqaz devletleri içinde en güdretli, en kuvvetli devleti. Hanı, niye Kəlbəcəri satmak? Başla! Kəlbəcər gedəndən sonra... Atalarımız aldı, gedib babamı öldürdüyüm oldu ki, görünə anıçam. İndi onlar bu milleti öldürürler ki, havasa görürlerine anıçsınlar ki, böyle bir şey olmuştu. Hamimiz aldı. Babamı öldürdüyüm oldu ki, görünə anıçam. Koy Azərbaycanın o qeyrətli oğlanları baksın. Evi yok, bu 60 min əhali koy kırılsın. Onlar otursun o kresloda. Vicdan adamı nətər çəkmirlər o vicdansızlar, ha? Koç etsin, koç etsin. Bunu dünya miqyasına vermek lazımdır. Verecek kardeş, verecek. Dünya miqyasına. Kocanın gündə sağırlar Kəlbəcəri. Atdılar torpağı. Şişe bəs eləmədi, Kocanı bəs eləmədi, Laçın bəs eləmədi. İndi də Azərbaycanın gərək hasarı verənlər Ermənin əlinə. Hanı o vicdansızlar. Oturub orada. Qeyrətsiz qız gəlin götürdük, qeyrətlilər də